Salam hörmətli izləyicilərim. Bugün sizinlə maraqlı bir hadisəni və klinikalı bölüşmək istəyirəm. Mənə cütlük müraciət etmişdir və onların anamnezində iki uşaq ölümü müşahidə olunmuşdur. Uşaqlar vaxtından qabaq doğulmayıb, yəni vaxtında doğulub. 3 kilo 300 doğulanda birinin çəkisi, 3 kilo 400 doğulanda digərinin çəkisi olubdur. Uşaqlar heç bir hipoksiya alamətləri ilə doğulmayıbdır. Vaxtında döşə verilibdir. Və bir neçə aydan sonra uşaqlarda görmə problemləri və böyrəklərlə bağlı problemlər müşahidə olunmuşdur. Və bu, hər ki yeni doğulmuş gözünə görə əməliyyat olunmuşdur. Lakin aparılan əməliyyatlar nə qədər uğurlu aparılsa da, onların görmə qabiliyyətləri tam bərpa olunmamışdır. Və deməli, tədricən uşaqda qidalanma problemi yaranıb və bir yaşında, təxminən bir yaşında uşaqlar hər ikisi tələf olmuşlar. Və bu ailə boş qarına mənə müraciət etdi. Cavan ailədir, yəni harca 28 yaş, 27 yaş cütlüklərin yaşlarıdır. Və biz burada istər xromosom anomaliyası, istər digər patologiyaları, məsələn, infeksiyaları dinamikada, yəni bu sxemlə, alqoritma uyğun olaraq təyin etdik. Və bu cütlük genetikdən konsultasiya olundu. Çox təəssüflər olsun ki, bizim əlimizdə o ölən uşaqların materialları olmamışdır. Nə qan materialları, nə toxuma materialları ki, bu ailənin hansı xəstəliklə əziyyət çəkdiyini müəyyən etmək üçün və biz hər iki cütlüyü, həm kişini, həm qadını genetik müayinəyə göndərdik. Ekzon səviyyəsində bu molekulyar, submolekulyar səviyyədə olan analizdir. Bu xromosom analizi deyil. Bu daha dərin araşdırmalardır. Çox saylı minlərlə gen araşdırıldı və bu genlərin içində aşkar olunur ki, çox nadir ölümcül gen xəstəliyi olan Pearson xəstəliyi görə hər ki valideyn daşıyıcıdır. Daşıyıcılar adətən xəstə olmur və hər ki valideyn somatik cəhətdən sağlam olsalar da, yəni heç bir şikayətləri də yoxdur, heç bir xəstəlikləri yoxdur, orqanlarında problem yoxdur. Amma bunlar təəssüflər olsun ki, bu öldürücü gen xəstəliyinin hər ikisi daşıyıcısıdır. Belə olan təqdirdə uşaqların deməli 25% tam xəstə olur, 50% daşıyıcı olur və 25% tam sağlam ola bilər. Xəstə uşaqlar adətən, yəni hər ikisi gen bir yerə düşəndə, yəni homozigot vəziyyətə düşəndə bu uşaqlar adətən yaşamırlar. Daşıyıcı uşaqlar isə valideynləri kimi yaşaya bilərlər. Ona görə də biz qadına tövsiyə elədik ki, hamiləlik önü hazırlıq apardıqdan sonra foltur suyu ilə və antioksidantlarla vaxtında müalicə etdik, hamiləliyə qədər pregravidar hazırlıq keçdik və hamiləliyin əvvəlindən qadında antifosfolipid sindrom olduğuna görə yanaşı olaraq biz demək, aşağı molekul çəkili heparinlərdən istifadə etdik və qadının hamiləliyini 34 həftəyə qədər çatdırdıq. 34 həftədə artıq bunun təzyiqi qalxdı və biz xəstəni qospitalizasiya etdik. Uşaqlıq boyunun qısalması da yanaşı olduğuna görə biz xəstəxana şəraitində qadını yerləşdirdik ki, hamiləliyi mümkün qədər uzadaq və dölü respirator distres sindromunun profilaktikasını apardıq. Hamiləliyin 37-ci həftəsində qadının təzyiqi qalxdığına görə bu dəfə uşaqların artıq döllərin biz Pearson xəstəliyindən deyil, hamiləliyin hipertensiv vəziyyətindən itirmə təhlükəsindən üzləşdiyimizə görə biz hamiləliyi yekunlaşdırdıq və uğurlu bir nəticə əldə elədik, sağlam döl xaric olundu. Amma biz hamiləlik dönəmində nə edək? Hamiləliyin 12-ci həftəsində bir ikili tarama testini verdik. Hamiləliyin 16-cı həftəsində mütləq surətdə biz genetik analiz etdik. Yəni dölyanı mayədən götürdük, amniosintez etdik və amniosintezin nəticəsi gəldi ki, bətin daxilində olan döl daşıyıcıdır. Və biz bu daşıyıcı dölü ana və atasına oxşadığı üçün, yəni onlar kimi somatik cəhətdən sağlam ola biləcəyini nəzərə alaraq hamiləliyi davam etdirməyə qərar verdik. Və hamiləliyi 37-ci həftə
müsabiqəsində uğurla nəticələndi. Bir oğlan övladı dünyaya gəldi. Bizim də uğurlu nəticələrimiz əlbəttə tək bizimlə, bizim işimizlə izah olunmur. Biz burada komanda şəklində işlədik. Əlbəttə burada bizim pediatrımız da, xüsusilə genetikimiz də bizə çox kömək elədi və biz bu uğurlu nəticəni əldə etdik. Ümumiyyətlə, deməli, heç bir ginekoloq deməsin ki, mən bunu tək etdim. Ümumiyyətlə, hər bir işin uğurlu nəticəsi komandanın işindən asılı olur. Düzdür, çox böyük əziyyət ginekoloqun üstünə düşsə belə, iş komandanın işi olduğu üçün mən bu işin uğurlu nəticəsinə görə bütün komandama öz təşəkkürümü bildirirəm.